Azərbaycanda iyun ayının 8-də 33 dərəcə isti olacaq. Bu barədə Bilgi TV-yə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin 7-sindən 8-də keçən gecə səhər bəzi yerlərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 18-21, gündüz 26-31 dərəcə isti, atmosfer təzyiqi 763 mm civə sütunu olacaq. Nisbi rütubət gecə 65-75%, gündüz 40-50% olacaq. Azərbaycanın rayonlarında hava şəraitini əsasən yağmursuz keçəcək, lakin bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi dağlıq ərazilərdə zəif duman, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 16-20, gündüz 28-33 dərəcə, dağlarda gecə 5-10, gündüz 15-20 dərəcə isti olacaq. Sevindil Akifoğlu, Bilgi TV üçün.